Birinci konağımı şansından belirlemeyi, salamlıyor şansından belirlemeyi. Mən də hər kəs salamlayıram. Bu günləri sual-cavab rubrikasında mənəm. Başı bəlalı bu gün deyəsən mənəm. Görəsən nə suallar gələcək bizə şagirdlərimiz, bizə nə suallar ünvanlayıb. Deməli şagirdlər, sualları Instagramdan götürmüşük. Gələn dəfəki müəllimi və ona veriləcək sualları da sizdən Instagramdan seçəcəksiniz. Linkləri də aşağıda var. İndi müəllim, başlayaq elə sizə ən birinci sualla. Niyə kimya? Niyə kimya? Çünki... Vallahi bu... Biz bunu çəkəməyəcəyik. Həqiqin niyə kimya? Bu sualı geçsək. Online dərslərlə kimyadan 85 plus nəticə əldə etmək mümkündür. Bəli, təbii ki, burada şagirdin birinci növbədə çalışma əzmi, özünə disiplin çox önəmlidir. Çünki biz şagirdi görə bilmirik, yəni dərslərdən fərqli olaraq. Amma təbii ki, şagird bilmədiklərini soruşsa, verilən tapşırıqları doğru düzgün icra eləsə, təbii ki, 100% nəticələr belə əldə olunur. Bizim onlayn dərslərimizdə zaten 100% nəticələr hər il kifayət qədər olur yəni. Əyani dərslərlə nisbətən onlayn dərslərdə elə bir ki, 50-50-dir müəllimin rolu, şagirdin rolu. Bəli, burada valideynin rolu böyükdür. Valideyn nəzarəti olaraq gələk. Bir neçə nəfər həm müəllim, həm şagird, həm valideyn üçü birlikdə çalışmalıdır. Gəlir ikinci sualımız. Sizi indiyə qədər ən çox təəccübləndirən şagirdiniz. Məsələn, yaxşı gördünüz, pis oldu ya da pis gördünüz, çox yaxşı oldu. Hə, bu çox maraqlı sualdır. Əslində tədris müddətində belə şeylərlə çox qarşılaşmışam. Məsələn, bu ilki tədris ilindən deyim. Məsələn, ilin əvvəlində 4-cü qruplardan hazırlaşdırılan bir şagird vardı ki, güvən 1 30, güvən 2 30, nəysə də 100% nəticələrlə davam edədi və ilin ortasında və axırında nəticələrini əvvəlkinə nisbətən 1-2 dənə azaltmış oldu və ümumi olaraq digər fənlərdən də nəticəsi müəyyən qədər aşağı düşdü. Yəni hansı ki 700-ə namizəd bir şagird idi, belə bir halına rastlaşdım oldu. Amma ümumi olaraq da yəni bu il deməkdə əvvəlki tədris illərində də bir də görürsən ki, məsələn, qarşılaşmışam bu şagirdlər çox olub, yəni hansı ki zəif nəticə gözləyirsən, amma imtahanda səni həqiqətən təcrübələndirən kifayət qədər. Məsələn, elə uşaq olub ki, sınaqlarda 17-18-i keçə bilməyən şagird olub, amma gəlib qəbul imtahanında 29 nəticəsi göstərib. Yəni qəbul imtahanında belə bir hallarda olub. Kimyada sevmədiyiniz mövzu var və hansıdır? Yəni uşaqların çətin başa düşdüyü ya izah eləməyə sizin sevmədiyiniz. Bəli, mən sevmədiyim mövzu şagird vaxtından sevmədiyim mövzu deyib. Yəqin ki, indiki şagirdlərin də sevmədiyi mövzudur. Kimyəvi rabitə mövzusudur şagirdlər tərəfindən. Çünki çox belə deyək də dərsliklərimizə şablon şəklində verilib bu. Yəni şagird oxuyur amma nə oxuduğunu bilmir. Ələxüsusda bunun hibridləşmə hissəsidir, sonra rabitənin yaranma mexanizmi, donor akseptor rabitəsidir. Bu kimi şeyləri tam başa düşmürlər. Yəni oxuyurlar, nə oxuduğunu bilmirlər. Ona görə gələ bir müəllim izahı mütləqdir. Gələ müəllim nə bildi bundan danışa və şagirdlərə başa salır. Yəni mümkün qədər necə deyirlər, şəkillərlə, nə bilim, oyunun yolları var da. İstər əyanı, istər onlayn dərslərdə bunu müəllim özlərinə götürməlidir və başa salmalıdır. Ondan sonra bu arada ən maraqlı mövzu alına gəlir, onu da qeyd edib. Ən nifrət elədiyim mövzuda, amma indi al-azda deyərdim ki, bəlkə də ən bəyəndiyim mövzulardan biridir. Uşaqlar, siz də mövzuları yaxşı öyrənmək üçün kimyadan Şəmsistan müəllimin əyanı və onlayn dərslərində menecerlə əlaqə saxlayıb qoşula bilərsiniz. İndi keçirəm digər sualı. Müəllim, şagirdlərdən biri yazıb ki, 11-ci sinifəm, sıfırdan başlasam yüksək nəticə əldə edə bilərəmmi? Olursa, belə bir nümunə göstərə biləcəyiniz şagirdiniz var. Bəli, mən öz üzərindən bir sadə nümunə gətirmək istəyirəm. 11-ci sinifdir, demək olar ki, 4 fənnim yaxşı idi, hansı ki, fizikam demək olar ki, yox səviyyəsində idi. İmtihana da bir 7 ay qalmışdı, dekabr yanlara düşürdü, səhvələmsə 2012-ci ildən söhbət edirəm. Hansı ki, mən hazırlara sıfırdan başladım fizikaya, amma necə? Mən elə bir ki, məsələn, 5 bölmə keçirdik, mən o əvvəlki 3-4 bölməni 1-2-3 dəfə təkrar edim. Yəni, sizə sadə belə bir şey deyim də, əgər şagird 11-ci sinifdə başlayıbsa, bu nəzərə almalıdır ki, əvvəlki 2-3 ilin yükünü birdən-birə daşımalıdır yəni. Yəni, məsələn, 10-cu sinifdə başlayıb bir dəfə, iki dəfə keçirsə, 11-ci sinifdə artıq bunun belə bir şansı yoxdur, çünki vaxt az, iş çox. Bu artıq şagirdin üzərinə düşən bir şeydir, məsələn, öz üzərimdən dedim bunu. Məsələn, 7 ay müddətinə bizim vaxt 25 sualdır, 22 suala cavab verə bildim. Bu arada mən necə elədim onu? Müəllim 7-ci bölmədən, mən 3-cü bölmədən, müəllim 10-da, mən 6-da. Yəni durmadan təkrar, durmadan işləyirəm. Hətta yadıma gəlir, bir sualı müəllim 15 dəfə verdiyim olmuşdu. Axırda heç bezdim sənə. Başqa sual vericinə daha bu sualı nə qədər izah eləmə. Yəni sıfırdan başlamağın belə çətinlikləri olur, amma təbii ki sonda uğur qazanmaq mümkündür. Yəni öz üzərimdən dedim bunu. Və həmçinin öz şagirdlərimizdə də belə hallar olub. Yəni sıfırdan başlayıb yüksək nəticə göstərən şagirdlər nə qədər istəsəniz var yəni. Əsas şagirdin çalışma məsələsidir. Keçən növbəti sualımızda kimyanı öyrətməkdə ən çox hansı texniklərlə özləşməsiniz? Ya şagird baxımından, ya sual baxımından, ya bölmə baxımından? Hə, bizim ən çox çətinlik çəkdiyimiz məsələ, müasir, yəni hansı ki, son 1-4-5 nəzər yetirəndə şagirdlərimizin
bəzilərinin, yəni hamısının deməkdir, riyazi biliklərin aşağı olmasıdır. Məsələn, biz şagirdi 9-cu sinif hazırlığı götürürük. Məsələn, şagirdimiz tənasübdir, nisbətdir, faizdir, məsələn, adi şeyləri bilmir. Yəni, düşünün, məsələn, biz, belə deyək də, sadə bir maddə miqdarımı olmuyorsundayıq, mövzunu izah edirik, tənasüb qururuq, kimya tərəfi getdi, riyazi tərəfi yoxdur. Yəni bilirsinizmə və ya hətta sistem təyinlik gəlir. Nə məsələn indi riyazi hesablama hissələrində adicə ədədin standart şəklidir. Məsələn adi nümunələr, məsələn maddə miqdar Avogadro qanunu vergülü sağa sola sürüşsən o 13:20, 13:24 və ya 13:22 olur. Yəni adi bir nümunədir və uşaq inanır ki, dəqiqələrlə əlini belə qoyur, müəllim nə iş görür orada. Yəni bu kimi problemlər var. Yəni mütləq şəkildə şagirdlərimizin riyazi bilikləri yerində olmalıdır və bu bizə avantaj, yəni olur həqiqətən avantajlı olur bilirsən. Gəlir bir növbəti sualımız. Uşaqlar deyirlər ki, müəllim, kimya fənnində abituriyentlərdən aldığınız və yadınızda qalan ən maraqlı sual nədir? Ən çox verdiyi suallar mən sizə deyim də, ya əvvəllərdə olur. Məsələn, mol haqqında maraqlı suallar verirlər. Mol necə oldu, nə tər oldu? Hə, doğrudan deyim, maraqlı yadıma düşdü. Bir dəfə sizə bayaqda xatırlamağa çalışıram. Biz bu Avogadro ədədindən bağlı, məsələn, deyirik, karbon 12-nin tam 12 qramdakı atomların sayı 6.2 Uşağın biri qayıtdı ki, müəllim, saymısınız. Mənim o belə bir maraqlı sual olmuşdu. Bir müəllim, saymısınız. Dedim, Allah kimi olsun, yer kürəsindəki bütün əhali yığılırsa, bizə bir 20 milyardır vaxt versələr də, biz ona sayı çatamayacaq. Yəni, o belə mayəni hesablamışdı, uşaq o hissəsini tutmamışdı deyə. O belə bir maraqlı mənzə olur. Doğrudan necə sayılır? O sayma mümkün deyil. Sen növbəti sualınıza. Məktəb dərslərinizi necə oxuyurdunuz? Ən sevdiyiniz fən hansı idi? Məktəb dərslərini əslində belə deyək də, mən ümumi olaraq həqiqətən lap o belə deyək də, özümü başa düşəndən, yəni həqiqətən qarşıma bir məqsədlərim var idi. Ən yaxşı oxuduğum fən riyaziyyat olub, həqiqətən riyaziyyatı olan sevdan tam başqa cür olub. Kimya zəhləm gedib, kimyanı sevməmişəm. Bəli, həqiqətən tam etiraf edirəm bunu. Hətta deyim ki, mən məsələn riyaziyyatdan çətin sualları yazırdım, amma kimyaya gəlirdim, bütün o elə bir ki, sistem çökürdü. Hətta bir arada zəkamdan şübhələndim ki, yəqin mənim başım işləmir deyə mən bunları yazamıram. Amma indi bəli, kimya mənim üçün çox sevimli bir hal gəlir. Gələn sual da bununla bağlıdır. Hal-hazırda olduğunuz yerdən xoşbəxtsinizmi? İndi yenidən imtahan versə yenə kimya müəllimi seçərdim. Hal-hazırda bilirsiniz, məsəl üçün mən yəni öz üzərimə bayaq da bunu əvvəlki suallara qeyd elədim. Kimya mənim üçün kifayət qədər çətin fən olduğuna görə mən həyatda o mənim belə deyə əksinə gedən şeyləri məhv eləməyə çalışan bir insanam. Yəni nəsə mənim əksinə getməsin. Mütləq onun o deyir kökünü qazıb çıxarıb tapmalıyam. Ona belə bir xasiyyətim var mənim. Ona görə, məsələn, mən adətən fikirləşdim ki, məsələn, hər hansısa bir riyazi hesablamanı yaxşı bilirəmsə, niyə kimyanı da bilməyim, niyə, məsələn, fizikanı da bilməyim? Çünki, ümumi olaraq, mən, məsələn, həyatda baş verən dəyişikliklərimi deyim, kainatda baş verənlərimi deyim, hər şeyin bir sirrini başa düşməyə çalışıram. Məsələn, başa düşürəm, kimya elm olaraq, bəli, anlatılması çətin olan bir elmdir. Həqiqətən, bunu təcrübəmdən bilirəm ki, şagirdlər başa düşənə qədər, yəni, mənim canım sıxır, deyirəm, mənə, həqiqətən çox əziyyət çəkirəm. Amma bir müddət keçəndən sonra həqiqətən o şagirdlərin belə deyək başa düşməsi, ondan sonra onların üzündə olan xoşbəxtlik bu çətinlikdən odur. Hətta mənim bir sözüm var. Tədrisə yeni başlayan uşaqlar üçün deyirəm bu sözə. Hər dəfə təkrarlayıram. Kimyanın ilk 2 ayı çox çətin keçir. Hətta mənim bilənlər bilir, deyirəm ki, yəni bu sentyabr, oktyabra getsin artıq deyirəm. Bizim kimya bilirsiniz nədir? Elə bir götürüb baş üstə qoyublar. Yəni normalda fən asandan çətinə gedir, bizdə çətindən asana. Yəni uşaq başlayır, ilk anlayış o şeydə maddə cisim danışdı. Gəlir maddə miqdarı, mol, atom, rabitə, uşaq kimyanı buraxdı. Amma düşünmür ki, yəni bunu irəlidə yavaş-yavaş düzələcək, rahatlaşacaq. Yəni onları fikirləşmir. Ona görə də mənə bayaqçı sualınızın qısalara bu cavab vermək istəyirəm. Bəli, mən yenidən kimi müəllimi seçərdim. Yəni mən yenidən müəllim olardım. Bəlkə də kimi müəllim indi bilmirəm. Müəllim olardım deyəm. Çünki öyrətməyi çox xoşlayıram. Və bundan da deyərim ki, həqiqətən zövq alıram. Yəni yorulmuram bu işdən. Keçək növbəti sualımızdır. Yüksək nəticə üçün qaydanı yaxşı bilmək lazımdır, yoxsa test olsun? Bəli, bayaqdan sualları məsələn siz verirsiniz. Mənim üçün bəlkə də ən gözlədiyim yaxşı suallardan biri də budur. Baxın, mən sizə sadə bir şey deyim. Öz fənnimdən danışıram. Məsələn, kimya adına test nə qədər istəsəniz var. Toplu birinci hissə, ikinci hissə, güvən, hədəf, indi Allah müəllifənin canını sağ eləsin, digər müəllim yoldaşların hərəsi bir test toplusu yazır. Yəni test çoxdur. Məsələn, götürün ilk anlayışlardan üst üstə qoysan bir 5-6 min test taparsan. Mən həmişə uşaqlara, məsələn, mənim bəlkə də dərs izahımın uzun çəkməsinin səbəbi, bəzən uşaqlar ki, məllim, bu nədir siz bunu bu qədər danışırsınız? Yəni ehtiyac var mı bunu bu qədər danışmağa? Mən uşaqlara deyirəm ki, test çoxdur, amma nəzəriyyə bir dənədir. Hamımızın yazdığı test bir dənə nəzəriyyə istinad edir. Gedib 10 min dənə test yazınca otur 3 saat bir dənə nəzəriyyəni yaxşı öyrən, ondan sonra sənin qarşına çıxan istərdən sonra bir dəqiqə gec, bir dəqiqə cavab verəsən.
Məsələn, bəzən uşaqlar deyir, dil müəllim, məsəl üçün də bu gün sınav olub, suallara baxın. Dil müəllim, siz niyə narahat deyirsiniz? Bəlkə bu da çətin sual olacaq, məsəl üçün, mənim özümə deyirəm. Deyirəm ki, yəni mən onun nəzəri tərəfini bilirəm. Sən istəyirsən mənə nə tərz sual gətirsən, gətir. O nəzəriyyə çərçivəsindədirsə, mən ona mütləq bir şeydə cavab verəcəm. Ola bilər biraz düşünüm, bu da normaldır. Zaten o sualı bəlkə məsəl modelin dəyişiblər, yeni bir test nümunəsidir. Amma gec-tez ona cavab tapacaq. Mən də şagirdlərə məsləhətim budur ki, nəzəri biliklər çox önəmlidir. Başa düşün, yəni əzbərləməyə çalışmayın. Bax, şagirdimiz testi əzbərləyəndə həmişə bir qorxu ilə yaşayır. Görürsən başqa bir tipdə varmı? Amma nəzəriyyəni düzgün biləndə onun qorxusu olmur və anladığı nəzəriyyədən söhbət gedir. Əzbərlədiyi nəzəriyyə onun işinə yaramayacaq. Yəni bizim şagirdlərin problemləri bax bunlardır hazırda. Oğlu müəllim, cavablandırdığınız üçün çox sağ olun. Məncə uşaqlar kimyadan nifrət edirlərsə bu gündən sonra artıq kimyanı sevəcəklər və bir şans verəcəklər. Bu sualcaq videoların davamının gəlməsi üçün kanala abunə olub, like atıb və yorumlara dəstəyinizi bildirmək unutmayın ki, biz görək buna istək var, yenidən davam edirik. Və gələn dəfəki müəllimi və ona gələn sualları seçmək üçün də Instagrama yazmağınız kifayətdir. Mən də sonda bizi izlədiyiniz üçün... biraz üzv ifadəm dəyişdim. Mən də sonda bizi izlədiyiniz üçün sizə təşəkkür edirəm. İnşallah bizim həm əyan dərslərimiz 20 yanvarda, həm də onlayn dərslərimizə qoşularaq öz nəticələrinizi artıra bilərsiniz. Kimya biliklərinizi bizimlə bərabər daha yüksək səviyyə çatdıra bilərsiniz. Anlamadığınız mövzuları bizimlə anlaya bilərsiniz. Mən sonda hər kəsə uğurlar arzu edirəm. Bu il imtihan verən şagirdlərə və növbəti ümumiyyətlə hazırlıq prosesində iştirak edən bütün abituriyentlərinə gələcək işlərində bol-bol nailiyyətlər, uğurlar arzu edirəm. Sağ olun, salamat qalın. Və uşaqlar, son olaraq bir şey deyirəm. Növbəti videodə Sadiqin bilirsiniz də, Sadiq artıq fizika müəllimi oldu. Onun gəlməsini istəyirsinizsə, yorumlarda dəstəyinizi gözləyirik. Sağ olun.